Şirvanda yanğın qeydə alınıb. Ümumi sayısı 324 kvadrat metr olan 2 mərtəbəli 12 otaqlı evin birinci mərtəbəsində yerləşən mətbəxin yanar konstruksiyaları, hamam otağında məişət əşyaları və ikinci mərtəbədə bir otağın döşəməsi ev əşyaları 20 kvadrat metr sahədə yanıb. Yüksək temperaturdan hamam otağının lambirdən ibarət tavanı 25 kvadrat metr sahədə əriyib. Evin qalan hissəsi isə alovdan mühafizə olunub. Yanğın FHN əməkdaşları tərəfindən söndürülüb.